Və sonda İsraildə Azərbaycanın turizm nümayəndəliyinin açılışı iki ölkə arasında turizm əlaqələrinin inkişafına təkan verəcək. Bunu Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev İsraildə Azərbaycanın rəsmi turizm nümayəndəliyinin Təl-Əviv ofisinin açılışı mərasimində deyib. Dövlət Turizm Agentliyi ilə İsrail Turizm Nazirliyi arasında turizm sahəsində əməkdaşlıq haqqında saziş də imzalanıb. Hava nəqliyyatı vasitəsilə 80-dən çox ölkənin vətəndaşı COVID pasportu və PCR testinin negativ nəticəsini təsdiq edən rəsmi sənədi təqdim etməklə Azərbaycana səfər edə bilərlər. İsrail də bu ölkələrin arasındadır. Mən sizi Azərbaycana turist kimi səfər edərək evdən kənarda özünüzü evinizdəki kimi hiss etməyə çağırıram. Məsafə baxımından yaxınlıq, elektron vizanın mümkünlüyü, təhlükəsiz səyahət və mədəni əlaqələr Azərbaycan-İsrail arasında turizm münasibətlərinin inkişafında əsas amillərdəndir. 2019-cu ildə Azərbaycana 47 min İsrail vətəndaşı səfər edib. Biz ümid edirik ki, tezliklə bu rəqəmlərə qayıdacağıq. Bu yaz Azərbaycanda çox sayda İsrailli qonağı qarşılayacağımıza ümid edirik.